Sifət zərf mövzusu ilə davam edirəm. Deməli, baxıram 91-ci testimizə. 91-ci testimizdə birinci baxırıq ki, cümləmizdə ar var. Deməli, ar varsa deməkdir ki, sifət lazımdır. Zərf yox, yəni Elva'yı elədim. Daha sonra baxıram ikinci tərəfimizə. Deyir, speak to them. Deməli, onlarla danışır. Bu sözlərin hamısı səmimi deməkdir, yəni səmimi şəkildə. Deməli, səmimi şəkildə sözü speak-ə aid olduğuna görə zərf lazımdır bizə. Ona görə də sinsiyyəni elədim. Deməli, qaldı ya A bəndi, ya da Y bəndi. Deməli, bu da tərcümədən alınacaqdır. Deyir, onlar qonşuları ilə mehribandırlar, səmimidirlər və onlarla səmimi şəkildə həmişə danışırlar. Heç vaxt danışırlar səmimi şəkildə demərik. Baxıram 92-ci testimizə. He swam. Swam deyirsə, deməli, o üzür. Düzdürmü? Üzməyə aiddirsə hərəkət bildirir. Deməli, sifəti əliyirəm. Goodly deyə bir zərf yoxdur. Good'un zərf forması well'dir. Və ikinci tərəfə diqqətlə nəzər yetirək. Burada tied vardır, sifət vardır. Yadınızda saxlayırsınız. Zərf, üstəgələk, sifət düzgündür. Yəni, sifət zərfi təsvir edə bilməz. Zərf, üstəgəl, sifət ya da zərf, üstəgəl, zərf olmalıdır. Burada sifət olduğuna görə biz artıq zərfi seçməliyik. Düzgün cavab olacaqdır A bəndi.